ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət etsin. Çevrindi bakışlarınız, kanlı seçilerden akışlarınız, güllere gark olmuş baştaşlarınız, namusun gayreti taşı şehitler. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ fəzlərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi, Bərdə rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rubabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq, İnform Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Çazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Bərdə rayonunda olan şəhidimiz Allahverdiyev Süleyman Ehtibaroğludur. Bizim şəhidimizin demək məzarı Ağdamın Kuzanlı kəndində Şəhidlər xiyabanındadır. Yəni bu haqda əziz izləyicilər, yəni şəhidimizin atası, anası məlumat verər. Və Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirik. Dünyanın heç bir yerində gözlənilməyən, görsənilməyən 44 günlük müharibə. Allahdan Ali Başkomandanımıza can sağlığı arzu edirik və onun müzəffər əskərləri döyüşərək, vuruşaraq, canlarından keçərək şəhid olub şəhidlik zirvəsinə ucaldılar. Belə şəhidlərimizin, şəhidlərimizdən biri də bizim şəhidimiz Süleyman balamızdır. Süleyman balamız demək ailədə bir bacı, bir qardaşı olur, subaydır. Allah rəhmət eləsin, ruhu şad olsun. Və mən istəyərdim ki, bizim şəhidimizin atası danışsın biraz şəhidimiz haqqında. Onlar bu tərəfdə danışasınız. Yəni, buyurun şəhidimiz haqqında, yəni mən bunu da demək istəyərim ki, könüllü çağırışla özü gedir, könüllü və biraz şəhidimiz elə bil gedən bir vaxtdan siz danışasınız. Buyurun.
Süleyman 30 sentyabrda çağırıldı, gönüllü olarak getdi, Ağcabədiyə getdi. Ağcabəddən bir gün qalandan sonra göndərdilər Beyləqanda 879-cu hərbi məcəstinə. Oradan da danışdı, göndərdilər Cəbrailə, Cəbraildən zəng elədi, danışdı vəziyyətinə əlaqədar. İkisi zəng elədi, üçü zəng elədi, danışdı, elə yaxşı idi, hər şey öz qaydasında idi. Altısında da axırıncı dəfə zəng elədi, tez Cəbraildayıq. Ondan sonra əlaqəmiz kəsildi. 26-25 noyabrda Füzuldə gedən döyüşlərdə şəhid oldu. Allah ne diyeyim, vətənpərvər olandı, torpağını, xalqını sevən olandı. Gönül olaraq getdi, Allah cəm şəhidlərimizdə rəhmət olsun. Amin, çox sağ olun, təşəkkür edirik Etibar bəy. Və sizin qarşınızda baş əyirik ki, belə bir oğul böyüdüb, boya başa çatdırıb vətənə vermişsiniz. Və könüllü vətəni qorumağa gedib. 6-sı oktyabrdan demək olar ki, zəngi olmayıb, axırıncı zəngi olub 6-sı oktyabrda və 26-sı noyabrda dəfn olunub da, dəfn eləmişsiniz. 26-sı oktyabr noyabrda Ağdam Şəhidlər Xiyabanında dəfn olunub. Quzanlı kəndində böyle. Allah rəhmət eləsin, ruhu şad olsun. Və bir də deyərəm, siz özünüz, yəni deyəsən dediniz Ağdamlısınız, necə? Özüm də Ağdam rayonu Xıdır kəndində. İndi məcburi köşkün kimi Bərdə şəhərində yaşayırım. Çox sağ olun, təşəkkür edirik, təşəkkür edirik. Və burada bizim ağbirçək bir anamız var, xalasıdır. İstəyərdim ki, siz buyurun danışın şəhidimizə. Süleyman benim bacım oğludur, ahta ne danışa bilirim, yiyip korkmaz, vətənpərvər, atanın tək oğluydu. Bütün şəhidlər kimi yeri cənnəti olsun, onun ruhu qarşısında baş əyirik. Elə olanlar vətən uğrunda, vətənin azadlığı yolunda həlak olurlar. Allah səbrinizi versin anacan. Səbirli olun, vətən uğrunda, torpaq uğrunda. Torpaq uğrunda özüm, hiç Ağdam da olmayımdı. Ağdam 96-cı ildə anadan olubdu, məcburi köşkündü, Bərdə şəhərində yaşayıb. Amma vətən uğrunda, xalq uğrunda canım qurban verməyə həmişə hazır olandı. Ona görə də özü könüllü cəbhəyə gedib. Çox sağ olun, təşəkkür edirik. Demək, bizim şəhidimizin anası Nübar xanım. Nübar xanım, qurban olaram. Biraz siz də şəhidimiz haqqında danışın. Başa düşürəm, çətindir. Süleyman haqqında çox danışaram. Hiç danışmadım, qutarmaram, yorulmaram. Süleyman o qədər yaxşı olan idi, anasın, atasın, ailəsin çox istəyər. Anasınla çox istəyirdi. Həddindən artıq çox anasına bağlı uşaq idi. Zəhv vurdular hərbi komissarlıqdan, heç 10 dəqiqə dayanmadı. Dedim, ama məni çağırırlar, mən gedim. Elə yola saldım, dedim, ama qaydaca narahat olmadı. Sonra ilə telefonla danışdıq, Ağcabədi apardılar, sonra Beyləqana getdi. Beyləqana gedən gün səhərisə getdik görüşməyə. Getdik, tapa bilmədik, dedilər gedir, gedirlər Cəbrayla. Sonra 5-i danışdıq, 4-ü danışdıq, 50 gündən 2 dəfə danışırdıq, 6-sı danışdıq. Yaxşı danışırdı bizlə, dedi şey, kəşfiyyat dəstəsində dedilər dəstəsində. Bir çox yerə getmişdilər də, adın demir deyil, çox yerə almışaq.
Bile hemşe evinden danışanda deyir ki, mama narahat olma. Deyirdim, Süleyman, biz oturmuşuz evde, bizden niye narahat olursan. Deyirdi, yok mama, ben sizden narahat olma. Atama denen ağlamasın. Koyma onu ağlayayım. Öyle bir yüreğine dammıştı. Çok, hamını çok isteyen, kateri, hürmetli olanıydı. İş yerinde de hamısı, yoldaşları, dostu, hamısı ondan çok razılıydı. Çok mehriban olanıydı. Hamıyla yol tapan, dil tapan, münasibet saklayan, güler yüz, mehriban. İnansan iş yoldaşları ne kadar müddet işleyir orada, ham onun başına anlatırdı ki, ne yaxşı ki biz böyle oğlanı tanıdık, böyle oğlan var bu zamanıdır. Çok kadından, kızından hürmetli. Ne bileyim valla. Sağ ol. Ne bileyim. Hamı soruşur Süleyman'ı, hamı tanıyan, tanımayan hamı. Süleyman'ın içeri narahat olur. Biz öyle ay 30'a gidenden Süleyman aklınıza ve Zehra'dan sonra hiç ne kadar danışabilmedik. Kimden soruşurduk, ne kadar yere gittik. Gitmediğimiz yer soruşmadığımız adam kalmadı. Süleyman'la bir haber tutmadı. Sonra ayakları peşi zevk oldular. Hemen gün uşaklar gitmişti, yoldaşım gitmişti, halası oğlu gitmişti. Biz oluyor. Orada yaralılara baktılar, bütün siyahlılara baktılar. Adı hiçbir yerde çıkmıyor. 25'i gelen günü bile 2 saat ondan sonra zevk oldular ki böyle bir adam var, gelin bakın. Ben inanmadım, dedim yok o başka adam diyelim. Şimdi gel Ferah'a baktılar. Süleyman buraya geldi. Ben inanmıyorum. Şimdi de inanmıyorum. Öyle bir lamalık Süleyman eliyemiz dedi. Bir şey nefesi vurur ben. Çünkü şehitler ölmür axı. Şehitler her zaman o ürəklərdə yaşadıkları kimi her zaman da bəli yanınızdadır. Onlar ölmürlər. Süleyman çok arzular vardı, yüreğinde çok arzular vardı. Bütün arzular yarım çıkardı. Ne diyeyim? Allah rahmet eylesin, ruhu şad olsun. Mən sizin karşınızda baş eğirəm, Nübar xanım. Belə bir övlad böyütmüşsünüz. Və sizə bunu deyirəm ki, vətən sağ olsun. Vətən üçün döyüşüb, vuruşub, canından keçmişdir. Əllərinizdən öpürük. Başınızı hər zaman diş tutun. Və hər zaman Qarabağdan, torpaqlarımızdan söhbət gedəndə hər zaman bunu deyəcəksiniz ki, Süleyman da o torpaqlarda vuruşub, döyüşüb, canından keçib, qələbə zəfər çalıb, qanındansa qızıl tarix yazıb. Təşəkkür edirəm, qarşınızda baş əyirəm. Bütün şəhidlərə Allah rəhmət eləsin. Onlar da mən anaları yapamsın. Sağ olun, təşəkkür edirik. Deməliyin, danışın. Mən Allahverdiyev İlqar Süleymanın əmsiyəm. Süleyman həqiqətən çox vətənpərvər oğlan, mərd oğlan, qorxmaz oğlan olub. Aprel hadisələrində Lələ Təpənin alınması uğrunda fəal iştirak eləyib. Ondan sonra iyul hadisələrindən sonra könüllü olaraq gedib hərbi komissarlıqdan qeydiyyatdan keçib. 27 sentyabrda 2-ci Qarabağ müharibəsi başlayanda könüllü olaraq hərbi hissəyə gedib belə qan həmləsasında iştirak edib, oradan Füzuli Cəbrailin alınmasında fəal iştirak edib. Oktyabr ayının axırın 6-sında axırın zəfə cəngi olub, ondan sonra heç bir əlaqəmiz olmayıb.
yoldaşlarının dediğine göre çok yaxşı döyüş yolu keçib, yiğitlik göstərib, qəhrəmanlıq göstərib. 26 noyabrda şəhid xəbərini almışıq. Fəxr edirəm ki, mənim qardaşımın heylə yiğit, mərd, qeyrətli balası olub. Allah bütün şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Bu qədər Süleyman haqqında nə qədər çox danışsaq o azdır. Günlərdən danışmaq olar, hamının yanında xətəri hörmətli oğlan olub, yoldaşlarının yanında salib seçilən oğlan olub. Allah bütün şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Bu qədər. Çox sağ olun, təşəkkür edirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Qazilərimizə Allahdan can sağlığı, şəfa dilərik. Demək, siz Süleymanın bebisi olursunuz, elə mi? Sakit uşaq idi, dinməz uşaq idi. Çox yaxşı uşaq idi valla. Allah şəhidlərin hamısına rəhmət eləsin. Gözümüz elə hər yerdə axtarır Allah haqqı Süleyman. Elə, nə deyim, danışa bilmirəm. Çox sağ olun, çox sağ olun, başa düşürük. Sağ olun. Mən Süleymanın əmsi oğluyam. Elə balacaqdan bir yerdə böyümüşük. Qardaş kimi də hər yerdə gözümüz onu axtarır. Allah rəhmət eləsin ona. Nə deyim? Süleymanla mən belə danışaq da, yəni uşaqlıqdan bir yerdə böyümüşsünüz də, düzdürmü? Düz. Yəni onunla elə bir yadda qalan xatirələrdən, yəni belə deyək də, əmioğlu qardaş fərq eləmir. Aysa o, yəni ki, ondan olan o xatirələrdən belə deyək, dalaşmaq, zarafat eləmək, barışmaq, bunlar barədə nə deyə bilərsin? Mən elə çox dalaşmışdıq, mən uşaq bax, mən ancaq bir yerdə idim anımız olur. Gülməli, maraqlı çox şeylər var, indi danışa bilmək. Həm elə hər gün bir yerdə idman eləyirdi, indi tək eləyirəm olsun. Həm gözüm hər yerdə elə onaqdır. Çox sağ olun, təşəkkür edirəm. Gəl görüm bu yana. Mən Allah verdiyə var Ülviyə, şəhidim Süleymanın əmsi qızıyam. Mən Süleymanla fəxr edirəm, həmişə hər kəs Süleymanla fəxr edəcək. Neçə illərdir ki, bizim bu Qarabağ məsələmiz, Qarabağ mübarizə aparmışıq həmişə. Süleyman da eyni zamanda 2016-cı ildə aprel döyüşlərində fəal iştirak etmiş. 2020-ci ildə Qarabağın azad olunmasında misilsiz rol olmuşdur Süleymanın. Süleymanla həmişə fəxr edirik, Süleyman ailə canlı, qorxmaz, igid, Süleyman el oğludur, vətən oğludur, Süleyman tək bizim yox, hər kəsin şəhididir, hər kəsin övladıdır. Fəxr edirəm Süleyman kimi bir əmim oğlu var. Əmim oğlu ilə yaşa Süleyman mənim qardaşımdır, həmişə bir yerdə böyümüşük. Fəxr edirik Süleymanla, Süleyman kimi olan bütün oğullarla fəxr edirik. Onların anılarının əllərindən öpürəm, onların qarşısında baş əyirəm, başqa heç bir söz deyə bilmirəm şəhidlərlə bağlı. Şəhidlər həmişə bizim qəlbimizdədir, fəxr edirəm mən. Belə vətənin, belə igid oğlanları, onları böyüdən anıların əlindən öpürəm. Çox sağ olun, təşəkkür edirəm. Və mən də istəyərdim ki, demək, Süleymanın bacısı burada yoxdur. İstəyərəm ki, Süleymanla bağlı xatirələrdən, yəni yadda qalan, belə çox o xatirələrdən bir dənə nə deyə bilərsiniz? Süleymanla bağlı çox xatirələrimiz olub bizim. Zarafatçıl, danışan, gülən, oynamamız uşaqken. Çox gözəl xatirələrimiz olub, kəş Süleymanı biz aprel döyüşlərindən gəldiyi kimi qarşılaya bilərdi. Amma çox təəssüf ki, bugün biz Süleymanın
şehit olarak karşıladık. Başka hiç ne diyebilirim. Çok sağ olun, teşekkür ederim. Süleyman, bəli, size kardeş, neyinki size, bütün Azerbaycan'ın kardeşidir, bütün Azerbaycan'ın xalqımızın şehididir. Bizler her birimiz Süleyman kimi balalarımızla, Süleyman kimi kardeşlerimizle fəxr edirik. Çünkü onların hesabına rahat nefes alıp, rahat addım atırıq. Bugünkü gündə balalarımız sərbəst vətən deyir. Süleyman da o vətən uğrunda döyüşən, vuruşan, torpaqlarımızı işğaldan, erməni terrorçularından, erməni faşistlerinden, erməni işğalçılarından azad edərkən şəhid olub şəhidlik zirvəsinə ucalmışdır. Şəhadəti mübarək olsun. Və bizlər də sizin kimi hər zaman fəxr edib qürur duyacağıq. Və mən istəyərdim anadan bir kəlmə söz soruşum. Yəni, axırıncı dəfə Süleymanla danışıq zamanı nə dedi Süleyman? Süleyman ayın 6-sında çox yaxşı danışdı bizlə, zarafat elədi. Nə bilim, danışdıq, güldük. O qədər ürəklə danışdıq Süleyman. Mən də buradan dedim, mənim aslanım Şirin. Qorxma, dedim, ama siz, mən sizdən narahatam. Elə belə danışıb, gülüb, zarafat edib. Sağollaşdıq. Əskər yoldaşı. Gördü, gördü, bəzim oğlu. Onu tapdı, danışdı telefonla. O Süleyman yanında olub. Elə zəhvür danışıblar, deyib ki, Süleyman çox mərd, ürəkli oğlan idi. Həm mədəni oğlan idi. Balaca bir qolundan qəlpə yarası alıb. O yarayla da yenə hərəkət ediblər. Sonra ikinci dəfə yenə minamiyot atanda onun dalğası vurub deyilsin. Komandir də şəhid olub Süleyman. Oradan çıxardan oğlan da şəhid olub. Çox şəhidlər olur orada. Ağır döyüşlər gedir. Süleyman evdən çıxıb gedəndə o qədər qürurlu, o qədər mərd. Atası da evdə yox idi. O qədər ürəklə getdi, elə bir qaça-qaça getdi. Belə bir tələsir. Çox belə ürəkli, qorxduğunda heç kimə, bəlkə də ürəyində nəsə bir qorxu vardı da bu müharibəyə gedir də, əskərik deyil ki. Amma yenə də onu heç kimə bildirmədi. Hə, çox ürəkli, atası gedir, getmişdi yanına ağda vədd olanda. Əmsi atası. Məni aparmadılar. Orada hamıya ürək dirək verib, niyə ağlayırsan, nə olur ki? Hamı orada körəlmiş, çox ürəkli. Elə həmişə də mənlə telefonla danışanda bilirdi ki, mən çox körəyəm, hər şeyə ağlayıram. Onu görə həmişə mə deyirsin, amma mən sizlə narahatam. Atam qoymalı, onu zaten aşırır. Səbrinizi versin. Allahdan sizə səbr diləyirəm. Etibar bəy, mən istəyərdim ki, yəni Süleymanla axırıncı danışığınızdan nə dedi, bunu istəyirəm. Valla Süleymanla axırıncı danışığımızda Süleyman çox yaxşı danışdı. Hər şey yaxşıdır. Yaxşı bilə, ürəklə danışdı. Narahat olmanı dediyinə qərbə bizim vədi qaydaram, görüşəyik. Belə hər şey yaxşı idi, yaxşı danışırdı. Oxtiyarın altında bu danışanda öyrəndiyi heç bir problem yoktu. Yaxşıdır hər şey, tezliyinə görüşək, qələbə dinlədi. Belə. Ondan sonra xəbərim olmadı. 26-sı, 25 noyabr idi. Çox yeri axtardım, getdim, gəldim. Kim dedi qabaqda seviyyəci yoxdur, əlaqə saxlaya bilmirik. Biz ona baxmayaraq elə bir rayonlara getdik, xəstəxanalara axtardıq. Baxdıq, müdafiə nazirinə getdim. Çox yerlərə getdim. Belə kimlə danışdım dedilər qabaqdadır. Yəni əlaqə saxlaya bilmirik. Axırın dəfə də 25 noyabrda qardaşlarım, xalası oğlum, özüm
getdik Füzuliyə, getdik diagnostikaya, baxdıq, morga girdik, şəkillərə baxdıq. DNT testi vermişdim, analizin cavabı çıxdı, dedilər, uyğun gələni yoxdur. Qayıtdıq axşam saat 6 olardı, gəldik evə. Yine oturmuşduk aradan bir saat keçmişdi, zəngilədiyər ki, bilə-bilə bəs. Bu da bilə bir adamdır. Mən də dedim, biz oradan indi gəlmişik, orada yoxdur. Bilə-bilə. Səhər getdik, səhər getdik, bəs. Götürdük, gəldik. 26 növrədə ağlamın qulanı şəhidlər xiyarında dəvələdi. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhlar şəhid olsun. Amin. Çox sağ olun. Təşəkkür edirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. İçlərində Süleyman qardaşımızın da ruhu şad olsun. Və mən yenə də hər bir çəkilişimdə bunu deyirəm ki, mən Vəliyevə Rubabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq, İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Çazımova təşəkkür edirəm. Bu aksiyamızı davam elətdiririk. Bu sənətli filmdə şəxsən mən Azər Xudayaroğluya təşəkkür edirəm. Allah ona can sağlığı versin ki, onun təşəbbüsü ilə biz bu aksiyanı davam elətdiririk. Və mən bunu deyə bilərəm ki, şəhid analarının, şəhid atalarının qarşısında baş əyirəm, onlardan üzr istəyirəm. Biz şəhid verməsəydik, qələbə çalmazdıq, zəfər çalmazdıq. Bizim qələbəmiz sevincimizdir. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Bizimlə birlikdə İnform Xəbər kanalının fotomuxbiri Füzuli Cənnətəliyev Tilman oğludur. Çox sağ olun, təşəkkür edirik. Mən istəyərdim ki, şəhidimizin haqqında, Süleymanın haqqında biraz siz də danışasınız, buyurun. Mən həm Süleymanın qonşusu, həm də iş yoldaşı olmuşam. Yaxın qonşu olmuşuq, dost olmuşuq. Anabala olmuşuq Süleymanın. Çətindi bilməyəm onun haqqında danışmaq. Çox çətindi. Mən inanırsınız, indi də onun yoxluğuna inana bilmirəm. Hər gün işə gedəndə elə bilirəm ki, Süleyman çıxacaq. Mənlə bərabər gedəcək işə. Amma bir tərəfdən də mən hər tərəfdə onun şəklini görəndə fəxr edirəm ondan. Çox fəxri bir balam kimi fəxr edirəm Süleymanla. Mən qonşudum, mən bura keçə bilmirəm. Çünki hər yerdə Süleymanın izi var, hər yerdə, qəlbimizdə də. Amma Süleymanla fəxr edir, həqiqətən də fəxr eləməli uşaq idi. İnanırsınız. Mən deyirəm ki, nətər deyim, indiki zəmanənin uşaqları kimi uşaq deyildi Süleyman. Böyüyüm, böyük yerim bilirdi, kiçiyim, kiçik yerim bilirdi. O qədər böyük sayan idi, o qədər böyüyə hürmət qoyan uşaq idi ki. Ey Süleymanla. Amma nətər deyim, qanı yerdə qalmadı, torpaqlarımız azad olundu. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, hamısına. Valideynlərinə, bir Süleymanın valideynlərinə, bütün şəhidlərin valideynlərinə, hamısına səbir diləyirəm. Hamısında bütün o şəhid analarının qarşısında, valideynlərinin qarşısında baş əyirəm, həqiqətən. Çox sağ olsunlar, bizə nətər deyim, biz özümüz qaşqınıq. Hər dəfə o torpaq həsrətini çəkəndə nətər, deyirdim ki, nədən sonra gələn nəsil nə biləcək o torpağın qədri ki, onu bizə qaytarsınlar. Şükür, tez bir zamanda qələbə çaldıq. Düzdür, şəhidləri verdiksə də uğur qazandıq. Bununla fəxr edirik. Qanı yerdə qalmadı. Şükür bugünə, şükür. Torpaqlarımız azad olundu. Çox sağ olun, təşəkkür edirik. Allah səbir versin. Şəhidimizi çəkirsiniz, işıqlandırırsınız, şəhidlərimizi unutmağa qoymursunuz. Çox sağ olun.
Size de mən minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Gəlmisiniz Süleymaniyə də salmışsınız. Çox sağ olun. Sağ olun, təşəkkür edirik. Allah rəhmət eləsin cəmi şəhidlərimizə.